Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tovuz rayon mərkəzi xəstəxanasında vətən müharibəsi qazilərinə tibbi müdaxilə etmək için həkim tapılmayıb. Bu barədə video görüntülər sosial şəbəkələrdə yayılıb. Görüntüləri lentə alan şəxs bildirib ki, halı pisləşən 3 qaziyə yardım göstərmək için xəstəxanada növbətçi həkim veri olmayıb. Halı pisləşən qazilərə öz yaxınları və döyüş yoldaşları köməkli göstərib.